Yol patrol xidmətinin 10-cu təqvimin əməkdaşları Qurban Bayramı münasibətilə yollarda sərnişin daşınma məqsədi ilə hərəkət edən mikroavtobus sürücülərinə qarşı reyd keçirib. Yol polisinin məqsədi mikroavtobus sürücülərinin intensivliyi nəzərə alaraq yollarda sürət həddinə məhəl qoymalarına və heç bir sənədə olmayan nəqliyyat vasitəsini idarə edən sürücülərə qarşı tədbir görüb. Yol polisi sərnişin daşıyan sürücüləri posta saxlatdıraraq yorğun əzgin olan sürücüləri posta yerləşən su bulağına dəvət ediblər və əl üzlərini yumağa çağırıblar. Reyd zamanı nəqliyyat vasitəsini idarə etməyə heç bir sənədi olmayan sərnişin daşıyan sürücülər də saxlanılıb və barələrində qanunvericiliyə uyğun olaraq tədbir görülüb və nəqliyyat vasitələri duracaqla təmin olunub. Sərnişinlərdən yol polis əməkdaşları sürücüləri yollarda nəqliyyat vasitələri necə idarə etmələri barədə də məlumat öyrəniblər. Qurban Bayramı münasibətilə 10-cu təqvimin komandiri Quluquliyev sərnişinlər və sürücüləri təbrik edib. Saxlamaqda məqsədimiz, sürücülər yorğun, qüsurlu, bəzən qayda, daha çox qayda pozuntularına yol verilir. Ona görə də sizlərin ünvana gedib saxlama çatmağınız üçün polis olaraq məqsədimiz odur ki, o sürücülər qaydalara əməl eləsin. Sizləri ünvana salamat aparıb çatsınlar. Daimi diqqətli olsunlar. Onlar diqqətsiz olsalar, düşən arxasında hər hansı bir diqqəti yayındıra biləcək hərəkətə yol verməyinə imkan verməyin. Aynı şuan arasında diqqətli olsunlar ki, sizlər də ünvana saxsalama gedib çatasınız. Yolunuz uğurlu olsun, bayramlarınız mübarək olsun, Qurban bayramındır, saxsalama gedəsiniz. Sağ olun, sağ olun. Salam, mənim haqqınızı. Qurban yolu. Yerlər qursa, hani yerlər qursa? Ne yaptın sen? Burada olar mı? Buradan da olsun, bir metreden olur. Sürücü ne zaman sürücü? Daha sürücü, Başını karıştırmayın başka söhbətlere. Qoy özü de dikkatli olsun biraz. Sənin işin taşımadı biraz dikkatli olmağı məsləhət görürsən. Thank you.
Yürü gelin. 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 Y